Bayağı üçüncü seriyanın etraflı üç dövrəliyəyik. Ekoloji standartları üçüncü yerdədir. Yəni A, B, C varsa bu C-dədir. X-Drive yəni ayarlaması ilə idarə olunur. Gəlin salona keçək. Belə Mercedes-də nə fərqi var? Dəri yaxşıdır. Qəşəng dəridir. Keçirik salona. I'm hungry. Avtomobilin səsli idarə etməsi var. Qardaş ona çəkir. Və deyəndə ki, mən deyəndə ki, acam yaxınlıqda olan restoranlar haqqında məlumat verir. Yeni qaysiya, məvəndiyyə, zəhər gücün deyə şirbiyə, şo, o, ələ, yə, cəyə səv çıxan, pəmən deyə çırpan edir. Əcə, qeyi sözü dağdıvan, şo, kənsə də tüksə olar. Ama yük deyil, burada bağlıdır. Neyse, belə açıqdır. Başım dəymir, biraz hündür adam olsa, biraz başı dəyə bilər. Və ayaq məsafəsi bu qədərdir. Salon, bax, belədir. Alətlər paneli, bax, bunu bəyəqləyirdim, Kia-da belə dizaynı bir səs eləmək lazımdır. Bax, elə eləmiblər. Bu cür alətlər paneli var. Tam rəqəmsal alətlər panelidir. Bu cür açılır. USB, simsiz şarj etmə. Artıq bütün avtomobillərdə var. Çox qəşəng bağlanır. Start, stop. Və bu cür idarə olunur. Deyirsən, mən acam. Avtomobil sənə deyir ki, harada nə var? Get, oradan götür. Bək edirik. Çox yaxşı acam. Mənim xoşuma gəldi. Bu isə BMW-nin iX3 konseptidir. Elektrik crossoverdir və konsept olaraq nəzərdə tutulub və bu avtomobil hələ ki satışda yoxdur. Yəni, elektrik olduğuna görə öndə olan o dəmir BMW barmaqlıqları belə qapanmış şəkildə olur. Keçirik BMW-nin digər hissəsinə. Hansı ki BMW 3-cü seriya göy rəngdə, bizdə içərisində oturduğum avtomobil məhz ağ rəngdə olan avtomobil idi. Cəmat daha çox bura ona görə toplaşıb ki, avtomobilin rəngi fərqlidir. Amma yəni fərqli olmandan asılı olmayaraq biz avtomobil haqqında sizə məlumat verdik. 3-cü seriya Berlin adlanır. Çox gözəl dizayn olur. Bu isə daha bir premiera, Z8 adlanır, Z8. Kupedir, yəni idman üstündə hazırlanmış kupedir. 100 km-ə 9,5 litr yanacaq sərf edir. Başqa dillə desək, M850i. Bu 8-ci seriya BMW və kupedir. Fikir verirsinizsə, belə hazırlanıb. Düzdür, arxa 3-cü sıra biraz dar olacaq, amma arxası çox gözəldir. Bu bəzən insanlar dilləri bizimkilər M paket. Və bildiyiniz M paketdir. Salonu isə daxil olmağa icazə vermirlər və bu cür klasik BMW salonudur. Gözəldir. Üçüncü sıradakı olanların vay ayaqlarına. Bu isə ilk olaraq Amerikada təqdim olunan, amma artıq Parisdə də bugün təqdim oldu. BMW yeni X5 yeni platformada. Bu ilin yeni premierasıdır. İlk olaraq Texasda təqdim olunub və M inisialının olması onun motorsport olmasının göstəricisidir. Avtomobilin qiyməti 72.400 avrodan başlayır. Bizim bunun arası 150 min manatdır. Çox qaşqabaqlı avtomobildir. X5 bizdə həmişə. Yəni, düzdür, köhnə X5-lər, hansı ki, Polad Ələmdarın vaxtından belə sevilib. BMW bizdə sevilən modeldir, amma bu modellər biraz daha çox varlı insanlar üçün əl çatandır. Avtomobilin arxadan görünüşü, bax, belədir. Biraz ənənəvi BMW-dən çıxıb, biraz Mercedes-ə bənziyir. Nədir? Yəni, mənə belə gəlir. Fikir verin. Faralar elə bil. Mercedes-dən götürüblər, belə qəribədir. Amma mühərrik gücünə söz ola bilməz, təbii ki, güclü bir mühərrikdir. Salon isə... Belə bir planşetlərlə də arxa oturacaqlar təchiz olunur. Mühərrik səsi, bax, budur. Twin Power Turbo mühərrikdir. Və səhv eləmirəmsə...
400'ə yaxın artı gücü olmalıdır, səhv eləmirəmsə. Bu da onun baqaj həcmi. Bu cür belə bağlanır. İkili bağlanma var, bir belə, bir də belə. Üçüncü sıra yoxdur. İki sıralı, 5 nəfərlik. Yeni BMW X5-in salonu. Bax belə. Elə bir ki, xrustalinə də fikir verir. Sanki xrustal dizayndadır. Düzdür, bu biraz barmaq izi qalır burada. Amma bunu da belə bülur formasında hazırlayıblar. Alətlər paneldə olduğu kimi qalır. Hamısında olduğu kimidir. Amma bunun bülur formasında olmağı əla bir şeydir. Yeni BMW Z4 Roadster-ı biz bu arada saytımıza yazmışdıq. Bugünün təqdimatlarından məhz biri də BMW Z4 Roadster idi. Yəni Mazda'ya böyük rəqiblərdən biri. Üstü daha yumuşaq, belə deyək, qatlanmaya malikdir və yüngül olduğuna görə avtomobilin çəkisi də yüngülləşir. Alətlər paneli klassik BMW panelidir. Həm sükan, həm rəqəmsal alətlər paneli və dizayn çox gözəldir. Oturacaqlar yüksək keyfiyyətli dəridən hazırlanıb və bu cür formadadır. Mən yaxınlaşan kimi məni gözləyirdiniz, hamınız gəldiniz. Hə. Keçək avtomobilin ön hissəsinə. Avtomobilin hissəsi əvvəllər Z-lər daha yumşaq dizayn etsə, burada biraz Kia-ya bənzər, amma daha irəliyə doğru işıqlayan köpək balığı dizaynı üslubundadır. Z4, bilirsiniz, həmişə onun qabağı biraz böyük olurdu. Deməli, 100 km-ə 7.3 litr yanacaq sərf edir BMW Z4. Məncə Azərbaycanda Roadster sevənlər var, Mazda Roadsterlarını sevənlər görmüşəm, BMW Z-də görmüşük. BMW Z4 sifariş verə bilərlər özlərinə, rəng də ki, gözəl rəngdir.